Hem ki onu diyen adam var ya. Onu diyen adam da Azerbaycan kanunu ve zilmirin o bizim dedimeli cinayet mecellesinin şer, dostan bir sözü muafi maddeler var. Ona göre şimdi ben onu mahkemeye versem, hemen adam demeli mahkeme karşısında dayanmalıdır ve cevap vermelidir. Bilmediğim, ifade etmediğim fikri demeli orada özünden yazılı. Demeli bunlar ya trollardır, ya bu ermenidir, ya ben onu bilmirəm. Yani siz tamamen, fikir bildirmemişsiniz bu meseleye, bunu mu iddia ediyorsunuz? Ümumiyyətlə siz jurnalistler bir şeyi de teşekkür ederiz, bunu bilirlər de. Ümumiyyətlə, eğer bir adamın adından kimsə şer börtən yazırsa, inan, əsaslandırmaz, mənbəni göstermelidir. Bəli. Mən ben Elman Nəsirov bak bu fikri falan yerdə deyib, bazen səsi də qoyurlar və yaxud da ki müsahibəsə, həmin müsahibə istinad edirlər. İstinad yox, Allahların qadlarından çıxarıblar və mən bilirəm ki, həmin insanlar bədbəxt insanlardırlar və sözün həqiqi mənasını mənim onları yazdığım gəlir. Və bir filosofun sözüdür, deyib ki, sizi deməli, tarif edə bilərlər, sizi tənqid edə bilərlər, sizi hətta təhqir edə bilərlər. Amma unutmayın və buna görə əsəbləşməyin və əmin olun ki, hər öz səviyyəsini sadəcə ifadə edir. Hər öz səviyyəsini, öz ağlını ifadə edir. Həm onu yazan adam deməli, oturub monitorun qabağında salatsız, şəx şəxini itirmiş bir adamdır və oradan götürür deməli adını yazıb onun adını ifadə edir. Kişisənsə mənbəni də göstər, bu fikri harada söyləmişəm. Ayrıca da hesab edirəm ki, bu sosial şəbəkələrlə bağlı xüsusi bir qanun qəbuluna çox böyük ehtiyac var. Şər və böhtanın cəzalanmadığı, şər və böhtana görə cəzanın verilmədiyi yeganə yer deməli sosial şəbəkələrdir. İnsanların şərəf və ləyaqətini alçaldığı yeganə yer həmin sosial şəbəkələrdir və hesab edirəm ki, belə şər və böhtanı atan həmin o şəxs sadəcə vicdan hissini itirib, vicdan hissini itirən insandan isə, əgər onu insan demək mümkünsə, hər şey gözlənmək mümkündür və bunu bilərsiniz. Elman Bey, bir sual da vermək istəyirəm sizə. Ümumiyyətlə, sosial şəbəkələrdə istər intim görüntülərin bu son aylar yayılması, istər, bax, bilirsiniz, keçmiş deputatımız, yəni deputat Mirələm Mübarədə belə bir görüntünün yayılması. Sizcə bu xoş aldı mı? Yəni istər Cəmil Həsənlinin qızı, istər bu... Çox pis aldı. Mən bütün bunların hamısını qınıyıram. İstəyirəm və hesab edirəm ki, bu məsələlərdə qanun ən sərt üzü göstərilməlidir. Yeri gəlmişdən konstitusiyamıza referendumda edilən düzəlişlərdən biri də məhz insanın icazəsi olmadan, onun şəxsi həyatına müdaxilə və eyni zamanda onun icazəsi olmadan şəklinin çəkilməsi, videosunun çəkilməsi və yayılması ilə bağlı məsələlərdir. Hətta konstitusiya səviyyəsindən qaldırılmış məsələlərdir. Konstitusiyada öz əksini tapmış, təsbit olunmuş məsələlərdir. Ona görə də mən həmişə belə məsələlərin əleyhinə olmuşam və hesab edirəm ki, burada hüquqi məsuliyyət məsələsi son dərəcə özünü göstərməlidir. Məsələn, sizə bir şey deyim də, indi mənim haqqımda mənə şər börtən atmış həmin insanı, mən məhkəməyə versəm, belə olan vəziyyətdə təbii ki, o cəzalanacaq. Cəzalananda isə Azərbaycanı sevməyən qüvvələr başlayırlar, deyirlər ki, Azərbaycanda siyasi məhbus var. Belədirsə, süni yoluna siyasi məhbus yaradır. Güya ki, o mənə qarşı təkrar, deməli, mənə qarşı siyasi fikirlərinə görə həbs edilib bir fonu yaratmağa çalışırlar. Belə şəkildə süni bir siyasi məhbus obrazı formalaşdırırlar. Azərbaycanda siyasi məhbus yoxdur, ola da bilməz. Sadəcə belə insanlar görürlər ki, müəyyən boşluqlar var. Deməli, söyür, təhqir edir, insanın işgüzar nüfuzuna xərər gətirir. Və indi onu yazıb, yəqin ki, onun altında nə qədər sürüş və təhqir var. Düzdür? Bəli. Əmr o fikrin. Məqsəd nədir? Məqsəd cəmiyyətin üzrə olan simalarını, tanımış simalarını, bunları gözdən salmaq, o insanlar ki, vətənpərvərdir, o insanlar ki, dövlətlər dövlətçiliyə bağlıdır, o insanlar ki, ölkədəki sabitliyin təminatını istəyirlər, o insanlar ki, cənab prezidentin siyasətini təbliğ edirlər, o insanları gözdən salmaq birinci hədəfdir. Oturur kompüterin qabağında, bir yalan uydurur
Ve onun ardınca da başlayırlar zəmər söhüş kampaniyası insanın iş güzəlliğine xələr gətirməyə. Hələ ki qanunlarda boşluğu var, hələ ki qanunlarımızda bu sahədə boşluğu var. Və hesab edirəm ki, bu aslında zərurlukdan çevirilir ki, sosial şəbəkələrlə bağlı xüsusi qanun qəbul edilsin. Amma nə qədər boşluğu var, o düzələcək. Amma mən hesab edirəm ki, Allah Taala özü beləncək şəhər bölgəsindən insanlar cəzalandıracaq. Bunu mən tamamilən. Bəli. Elman bəy, son sualım olacaq sizə. Bəs böyük bir partiyanı böyük bir rayon üzrə təmsil edən və 15 ilə yaxın deputat vəzifəsində də, yəni deputat seçilən bir xalqı təmsil edən, xalqın böyük bir kütləsini təmsil edən bir deputatın o yaşda belə bir əməl etməsinə necə baxırsınız? Mən bu məsələyə bağlı müsahibə verdim və söylədim ki, həmişə mən təsdiqini tapmış faktlar haqqında danışıram. Təsdiqini tapmış faktlar haqqında. Sizcə bu fakt deyil mi? Yox, qulaqında. Yəni, mən sizə söylədim ki, ancaq bu haqda və dedim ki, nə vaxt təsdiqini taparsa, hələ bu görüntülərdir, ancaq təsdiqini taparsa, özü də itiraf edərsə və eyni zamanda da təksib və yaxud da ki, cavab vermirsə... Öz açıqlama verib bu barədə. Yəni, təsdiqliyib düzdür. Yox, dedi ki, nömrə mənim deyil. Sizin zəng edib danışdığınız nömrə mənim deyil, heç mən də Mirələm deyil. Bütün bu məsələləri nəzərə alıb, yəni mən söyləmişdim ki, qoy fakt təsdiqini tapsın, müsahibə verəm. Hətta o müsahibənin özündə başlığa elə fikir çıxarırlar ki, o, bilirsiniz, bu da jurnalistikanın özün gözdən salır. Mən orada söyləyirəm ki, əgər təsdiqini taparsa, mən bunu pisləyirəm, qınayıram, hesab edirəm ki, bu heç bir halda qəbul olunmaz bir məsələdir. Bu bir qınaq məsələsidir. Bunu söyləyirəm. Yox, əgər deyirəm, təsdiqini tapmazsa, belə olan vəziyyətdə öncədən fikir söyləmək düzgün deyil. Yəni, mən belə fikir səsləndirmişdim. Amma bəli, bu günləri hesab edirəm ki, bu məsələ deməli daha çox təsdiqini tapır və bu məsələ artıq çox ciddi müzakirə məsələsindən çevrilir və təksib də yoxdur. Ona görə təbii ki, mən bunu təəssüf hissi ilə qeyd edirəm ki, belə bir hadisə baş verir və bunu qınayıram və eyni zamanda qeyd edeyim ki, Hüseyin Bala müəllim doğrudan da ölkəmizdə tanınmış ziyalıdır. Çox sayılı əsərlərin müəllifidir. Əsərləri gənc tamaşaçılar teatrında və digər tamaşaçılar teatrlarda səhnəyə qoyulub. Mən onu yəni bu cür bir ziyalı kimi, bir hörmətli bir ziyalı kimi tanımışam. Amma bu son hadisə çox böyük məndə təsir doğurdu. Kaş olmayaydı, kaş belə hallar təbii ki yüzücü hadisədir. Ona görə də hesab edirəm ki, həm də çoxları üçün dərs olmalıdır ki, yəni bu belə hallar qəbul edilməzdir, belə hallar cəmiyyətdə çox mənfi qarşılanır, mən deyərdim süngü ilə qarşılanır. Ona görə də mən çox böyük təəssüf, təəccüb hissi keçirirəm və hətta bəzən inana bilmirəm ki, doğrudan mı niyə bu baş verir, niyə belə bir addım atıb və bunu hətta dərk edə bilmirəm. Çox sağ olun, minnətdaram sizə Elman bəy bizə bu açıqlamanı verdiyiniz üçün. Biz dərc edəcəyik icazənizdə. Amma sizə bir şey deyim də, həmişə belə şeylər görəndə yazılarda. Yəni siz mənim müsahibəmi aldınız, düzdür. Mən təksib eləyə bilmərəm ki, oradakı fikir. Çünki sonuncu qoyursunuz, səhsəm də orada, mətin də orada və sizə sahibsin adı da bəllidir, düzdür. Təbii ki. Amma bir oturuq, adı nə bilim, Əliyev Vəli. Oturuq kompüterin qabağında bir şey yazır aşağına Elman Nəsirov. Yəni bu şəhərdir, böhtandır. Allah Taala özü onun cəzasını verir və inanıram ki, verəcək. Çünki mən oturmuşam evimdə, mən belə işlərlə məşğul deyirəm, mən dövlətimə xidmət edirəm. O elə şey yazır, mən gecə saat 4-də yazıram, böyük bir analitik yazı yazıram. Təsəvvür edirsiniz, 4-də heç o cılız adamlar yadıma düşmür. Amma baxıram və mən sizə əmin edirəm ki, Allah təala onların cəzasını verir. O insanlar bədbəxt insanlar olurlar. Baxsanız, həmin insanlar həyatda özünü tapmayan insanlardır, özünü təhsil edə bilməyən insanlardır. 5 manat verirlər buna, deyirlər, sənə günlə 5 manat verir, ala bir 150-200 manat ayda Elman Nəsirov söyginəm. O da fikirləşir, söyüm də, mənə bu pul gəlir də. Xahiş edirəm, bunların namusunu verin. Mənim gözlərim sizə. Çox sağ olun, minnətdarım sizə. Sağ olun, mən bilir. Siz də adı necə gedirsiniz? Astimes.az saydı. Mənə də bu atarsınız, deyim, biz onu paylaşacaq. Mütləq, oldu. Çox sağ olun.